uşaqlar və hörmətli müəllimlər. Gəlin birlikdə vətən yolunda canından keçmiş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Thank you.
gelene bir dakika. Thank you.
kesmeyi xahiş edirəm. Azərbaycanda çiçəklənmə, quruculuq işləri gündən-günə artmağa başladı.
Mən inanıram ki, 2024-cü ildə də prezident seçkiləri gəlir. Bizim Ali Baş Komandanımız İlham Əliyev böyük səs vermə yolu ilə, xalqın səs verməsi ilə yenə də prezident seçiləcək. Azərbaycanlığı yenə də uğurlu gələcəyə, günəşli günlərə aparacaqdır. İnşallah Azərbaycanlığın inkişaf etməsində mən sizin böyük xidmətiniz olacaq. İllər keçəcək, siz də yaşa dolduqca Azərbaycanlığın inkişafı üçün, tərəqisi üçün əlindən gəlməli etməlisiniz. Ona görə də sizə orta məktəbdə gözəl təhsil lazımdır. Mən sizə gözəl təhsil almağı arz edirəm. Arz edirəm ki, siz yaxşı təlim tədbi alasınız, gözəl təhsil alasınız. Azərbaycanlığın inkişafı məlumə həmişə əllərinizdən gələn edəsiniz. Əziz babalar, sizi mən arz edirəm ki, həmişə müharibəsiz, sülh əmləmalı bir dövlətin ərazisində Azərbaycanımızda yaşayasınız. Və arz edirəm ki, həmişə siviyyətiniz, gözləriniz həmişə gülsün, sizə gülüş yaxışır. Bir də sizin bayramınızı təbrik edirəm, sizə uğurlar arz edirəm. Bayramınız bayram. Əziz qonaqlar, salam əziz şagirdlərimiz. Bu gün biz növbəti yeri yola salırıq. 2023-cü ili yola salıb 2024-cü ili başlayırıq. 2023-cü il Respublikamızın dövlətimiz üçün iş və uğurlarla yadda qalmışdır. Bu uğurlardan ən vacibi 2023-cü ilin sentyabr ayında Azərbaycan dövlətinin öz verimini tam 100% həll etməsidir. Biz sentyabr ayında bütün ərazilərimizi düşmən qapağından azad elədik və bununla bütün dünyaya sübut etdik ki, biz nəyə qadiriyik. Və bunun üçün də biz daima Ali Baş Komandanımız Sənət Prezidentlə borcluyuq. Növbəti bir əlamətlər gün isə Prezident İlham Əliyev tərəfindən 7 dekabr tarixində, deməli 7 fevral tarixində təyin olmuş növbədə Sənət Prezident seçkiləridir. Biz növbəti ilə nə gözləyirik? Növbəti ilə bizim gözlərimiz böyükdür. Müstəqil Azərbaycan olaraq ölkəmizin gələcəyi bütün sizdən asılıdır. Siz bugün körpə olsanız da, bugün məktəbdə olsanız da bizim gələcəyimizin dağımsızsınız. Sizlərdən kimlərsə həkim, kimlərsə müəllim, kimlərsə mühəndis olacaq və hər biriniz bir sahədə qarşılaşacaqsınız. Mən qarşıdan gələn hər iki bayram münasibəti ilə, birinci növbədə Dünya Azərbaycanlılarının Həmrəli Günü münasibəti ilə sizləri təbrik edirəm. Sizə can sağlıq, uzun ağır bir arzulayıram. Onunla yanaşı yeni il münasibətində sizi təbrik edirəm. Gələn yeni ildə sizə hər birinizə uğurlar arzulayıram.